Vaxtınız xeyir, xoş gördük sizləri. Mən Nailə Axundova. Bugün sizlərlə bəzi qrafiklərdə hüdudlanmış hissələrin sahələrinin tapılması qaydasını öyrənəcəyik. Kimlər bilirsə nə gözəl, kimlərin bazasında bu yoxdursa da özünü təkmilləşdirə bilər bu video dərslə. İki hissədə hüdudlanmış fiqurun sahəsi necə tapılır? 2 və 3 funksiyanın hüdudlandırdığı hissələrin sahələrinin tapılmasına aid bir video dərslə qarşı-qarşıyasınız. Videonu sonuna qədər izləməyinizdə fayda var. Əminəm ki, öyrənəcəyiniz bir çox məqam olacaqdır. Gəlin gedək sualımıza. Y bərabərdir x kubu və y bərabər 4x funksiyalarının qrafikləri ilə hüdudlanmış fiqurun sahəsini tapın. Əvvəlcə gəlin o fiqurları bu cür göstərək ki, x kubu funksiyasının qrafiki belə bir əyridir. Biraz kəskin çəkək. Olsun, belə bir x kubu funksiyası. Bu x kubu funksiyasının qrafikidir. Y bərabər 4x funksiyasının qrafiki isə birinci, üçüncü rüblərdən keçən belə bir düz xəttdir. Baxın, bizə lazımdır bu hissənin, həmin bu sarı və yaşıl deyək, sarı və yaşıl hissənin sahələrini araşdıraq. Birinci keçmə nöqtəsinin koordinatlarını araşdırıram. X kubunu bərabər edirəm. Bərabərdə 4x-ə, hər iki tərəfi x-ə də ixtisar apara bilərsiniz. Bir tərəfə keçirib mütərizə xaricinə də çıxara bilərsiniz. Sıfırlarını araşdırıram. X kvadrat çıxılsın 4, bərabərdir 0-a, 1 sıfırı sıfırdır. Digər sıfırları x kvadratı 4-dürsə modul x-imiz 2-dir. Yəni ikinci kökü 2-dir, üçüncü kökü mənfi 2-dir. Yəni bunun koordinatı mənfi 2-dir, bura 0-dır, bura 2-dir. Diqqət yetirin, bunu ayrı-ayrı da yaza bilərik. Və yaxud da birini tapıb 2-yə də vura bilərik. Çünki eyni bir sahədir. Bu S1-dir, bu S2-dir. S1 ilə S2 bir-birinə bərabərdir. İki üsulda göstərəcəm sizə. İntegral mənfi 2-dən 0-a, bir də üzərinə gəl, 0-dan 2-yə yazacaq. Amma diqqət yetirin, baxın, mənfi 2-dən 0-a yuxarıda x kubudur, aşağıda 4x funksiyasıdır. 0-dan 2-yə yuxarıda 4x-dir, aşağıda x kubu funksiyasının qrafikidir. Buna görə mənfi 2-dən 0-a olan hissədə x kubundan 4x-i çıxırıq, dx. Digərində isə 4x-dən çıxırıq x kubunu dx. X kubunun integralı ibtidai funksiyası x üstü 4 bölü 4 çıx, 4x'in 2x kvadratı, yəni 4x kvadrat bölü 2. Mənfi 2-dən 0 hesablayacağım. 4x'in 2x kvadratı çıx, x üstü 4 bölünsün 4. Bölü 2 x funksiyasının integralı x kvadratı böl 2'dir. Gəldi indi hesablanması. Birinci yuxarı sərhəddi yerinə yazırıq. Baxın burada. Birinci x-in yerinə 0 yazsam, 0 çıx 0. Mənfi 2 yazsam, 16 bölü 4, 4 çıx. 2 vur 4, 8. Üzərinə gəl. X-in yerinə 2 yazsam, birinci yuxarı sərhəddi, sonra aşağı sərhəddi yerinə yazırıq. 8 çıx 16 bölü 4 çıx. 0 yazsam, 0 çıx 0. Bu da edir. Mənfi 4, qarşıda da mənfimiz var, müsbət 4. Üstə gəl 4, cavabımız 8-dir. B variantı bu cürdə yaza bilərik və yaxud da ki, bu formada yaza bilərik. Baxın, integral 0-dan 2-yəni hesablayıb alınmış cavabı 2-yə vuraram. 4x çıx, x kubu dx. Bu bərabərdir. 2 vurulsun. 4x'in integralı 2x kvadrat çıx, x üstü 4 bölü 4. 0-dan 2-yə. Yəni 2 vurulsun, 8 çıxılsın. 16 bölü 4. Cavabımız mötərizənin içi 4-dür. 2-yə də vuranda 8-dir. İki üsulda tətbiq edə bilərsiniz. Baxaq belə bir tapşırığa. Y bərabər 1 bölü x, y bərabər x kubu və y bərabər 8 xətləri ilə hüdudlanmış fiqurun sahəsini tapın. Yəni əvvəlcə belə bir qrafik quraq. Olsun. 1 böl x-in qrafiki belə bir hiperboladır. Y bərabərdir x kubu funksiyasının qrafiki belə bir əyridir. Y bərabərdir
8 isə y-in 8-indən keçən belə bir düz xəttdir. Demək, bu x kubudur, bu y bərabər 8-dir. Bu da y bərabərdir 1 bölünsün x funksiyası. Nə edəcəyik? Bunu ayırırıq 2 hissəyə. Baxın, bu hissənin sahəsini 1 araşdıracaq, yaşlının sahəsini 1 araşdıracaq. Sarının sahəsini 1 araşdırıb. Alınan nəticələri toplayacaq. Gəlin, birinci kəsişmə nöqtəsinin koordinatlarını tapaq. Bunun üçün bir geri edək yazmağımıza. Demək, belə bir yazmağımız üçün yer düzəldək. Tamam. Birinci kəsişmə nöqtəsinin koordinatlarını araşdırırıq. Y bərabərdir. 1 bölü x-i bərabər etsəm, x kubuna bunu götürürük. X üstü 4, 1-dirsə x-imiz plus minus 1-dir. Baxıram, o x-in kəsişmə nöqtəsi x-in 1-indədir. Mənfi 1-nə ehtiyacım olmayacaq, çünki bu hissədə işləyəcəm. X kubunu bərabər etsəm 8-ə, x-imiz 2-dir. Bir kəsişmə nöqtəsi 2-dir. Digəri, demək, 1 bölü x-i 8-ə bərabər etsək, x-imiz 8-də 1-dir. İndi iki hissənin sahəsini araşdırıb, ikisini birlikdə toplamalıyıq. İntegral 8-də 1-dən 1-ə. Yuxarıda y bərabər 8 funksiyasıdır. 8-dən çıxırıq 1 bölü x-in. dx üzərinə gəl. İntegral 1-dən 2-ə. Yenə 8-dən çıxıram, yuxarıda 8-dir. Çıx x kubu funksiyası dx. 8-in integralı 8x çıx 1 bölü x-in integralı ln x-dir. 8-də 1-dən 1-ə plus. Yenə 8x çıx, x üstü 4 bölü 4, 1-dən 2-ə. Birinci yuxarı sərhədin yenə yerinə qiymətini yazacağım. Baxın, bu funksiyada. Sonra digərində almış cavabları toplayacaq. X-in yerinə 1 yazsam, 8 çıx ln 1, çıx 8-də 1 yazsam, 1 çıx ln 8-də 1 üzərinə gəl. X-in yerinə 2 yazsam burada. Demək, 16 çıx, 16 bölü 4, 4. Çıx 1 yazsam, 8 çıxılsın, 4-də 1. Bu bərabərdir. 8 çıx ln 1 0-dır. Çıx 1. Bu 8-də 1 mənfi ln 8-dir deyə o mənfi bu mənfini müsbət edəcək. Amma qarşıda çıxmamız da var. Çıx ln 8 üzərinə gəl. 16-dan 4-ün çıxdım. 12 çıx 8 üzərinə gəl. 4-də 1. Demək, bu ikisi elədir. Qarşıda bizim 8-imiz var. Bu 8-dən, bu 8-imiz getdi. Mənfi 1-dən 16, 11, üstünə də 4-də 1 gəldim. 11 tam %25. Çıx ln 8. Belə bir cavabımız Y variantı. Baxaq belə bir tapşırığa. Y bərabər 2 üstü x, 4 üstü x və x bərabər axətləri ilə hüdudlanmış fiqurun sahəsi loqaritma 4 əsasdan y olarsa, A-nı tapın. Yenə gəlin, həmin funksiyaların qrafikini qurmağa çalışaq. 2 üstü x funksiyasının qrafiki budur, 1-dən keçən. Y bərabər 4 üstü x funksiyasının qrafiki də olsun belə bir. Bu 4 üstü x-i bilirik ki, əsas böyüyü olan, əsası böyük olan y oxuna daha yaxındır deyə 4 üstü x 2 üstü x-dən y oxuna daha yaxın olacaq. Və x bərabərdir A düz xətdir. Bu da olsun x bərabərdir A düz xətdir. Belə bir hissənin sahəsini araşdıracaq. Rənglədiyim hissəyə baxın. Sarı hissənin sahəsini araşdıracaq. İndi necə araşdırırıq? Yəni bunları bərabərləşdirəcəyik. Demək, 2 üstü x-i bərabər etsək, 4 üstü x-ə bilirik ki, x 0-dır. Yəni ki, kəsişmə nöqtələrinin biri 0-dır. İntegral 0-dan 1, bu A düz xəttidir, A-ya. Yuxarıda olan funksiyadan aşağıda olan funksiyanı çıxırıq. 4 üstü x-dən çıxırıq, 2 üstü x-ini dx. Bu da bərabərdir, loqaritma 4 əsasdan y. 4 üstü x-in integralı 4 üstü x böl ln 4. 2 üstü x, 2 üstü x böl ln 2. 0-dan a-ya bərabərdir. Bunu da yazıram. 1 bölünsün ln 4. İndi asan işləyim deyə hər birini gəlin vuraq ln 4-ə. Baxın, bunu da vururam ln 4-ə.
Bunu da vururam elən 4-ə, sağda vururam elən 4-ə. Sol olur 4 üstü x çıx. İndi bu elən 4 sizcə 2 elən 2 deyilmi? 4-ü 2-nin kvadrat yazsam 2 elən 2 olacaq. Elən 2-lər ixtisar gedəndə 2 vur 2 üstü x sıfırdan aya bərabərdir. Burada da elən 4-lər ixtisar gedir. Bərabərdir 1. İndi x-in yerinə birinci a yazıram. 4'ü də 2 üstü 2x yazanda 2 üstü 2a çıx. 2 bunun qüvvətində 1'dir. Vur 2 üstü a. Çıx 0 yazsam 4 üstü 0 çıx. 2 vur 2 üstü 0 bərabərdir 1. 2 üstü 2a çıx. 2 üstü 1 plus a. Çıx qarşıda çıxma əməli var, onu nəzərə alacaq. 4 üstü 0 1'dir. Çıx 2 vur 2 üstü 0. O da 2'dir. Mötərizənin ki mənfi 1 edir. Qarşıda çıxma var. Topla 1 olur. Sağ sol 1'lər gedir. 2 üstü 2a bərabərdir. 2 üstü 1 üstə gəl a. Qüvvətləri bərabərləşdirsək 1 plus a. A da bərabərdir 1'ə. Cavabımız 1'dir. A variantı. Baxırıq növbəti belə bir suala. Y bərabərdir 3 üstə gəl x. Y bərabər 4x və mənfi 8-də 1x kubu. Xətləri ilə hüdudlanmış fiqurun sahəsini tapın. Olsun bizim funksiyamız y bərabər mənfi 8-də 1 x kubumuz. Mənfi 8-də 1 x kubu. Y bərabərdir 4x. Birinci, üçüncü rüblərdən keçir. Və y bərabər 3 plus x. X-ə 0 verib y tapırıq. Y-ə 0 verib x-i tapırıq. Belə bir hüdudlanmış hissədir. Həmin bu sarı və yaşılların ikisinin cəmini araşdıracaq. Burada belə bir nüans var. Bu yaşıl hissə üçbucaqdır deyə. Mən onu üçbucaq kimi də hesablayaram. İndi göstərəcəm necə. Demək, birinci gəlin kəsişmə nöqtəsinin koordinatlarından gedək. Bu hissədə biraz vaxtınız gedəcək, bəli, amma səbrlə işləyək. Gəlin, birinci 3 üstə gəl x-i bərabər edək 4x-ə. 3x-imiz 3-dürsə, x-imiz 1-dir. Yəni, bir kəsişmə nöqtəsinin koordinatı 1-dir. 4x-i bərabər etsəm mənfi 8-də 1 x kubuna. X kvadratı bərabərdir mənfi 32-yə. Bir də x bərabər 0-a. Çünki hər iki tərəfi x-i ixtisar apardım. 0-ını yazdım. Bir də qalır x kvadratı çarpaz vursam mənfi 32 ola bilməz. Biri 0-dır. Geri qaldı 3 üstə gəl x bərabərdir mənfi 8-də 1 x kubu. Sizə məsləhətim bu tipli də imtahanda çıxıbsa qarşınıza yerinə ədəd yazın tapın. İndi göstərəcəm necə vuruqlarını ayıracaqsınız. Ona vaxtınızı çox sərf eləməyin. Zaten bilirəm ki, mənfi tərəfdədir. Burada riyaziyyatın çox bilinçliklərindən də istifadə edin ki, zamanı qazana biləsiniz imtahanda. Mənfi tərəfdədir. X-in yerinə mənfi 1 yazsam bərabərlik doğru deyil. Mənfi 2 yazsam bərabərlik doğrudur. Amma indi o mənfi 2-ni necə aldıq onu göstərim. Baxın. 3 üstə gəl x-i bərabər edirik mənfi 8-də 1 x-in kubuna. Bir tərəfə keçirib 8-ə də vururam, kəsirdən azad edirəm. X kubu üstə gəl 8x, bir də üstə gəl 24. Vuruqlarını ayıracağım. X kubu üzərinə gəl 8x, 24-də 8 üzərinə gəl 16 yazıram. X kubu ilə 8-ə biz bunu sintetiklə də ayıra bilərik. Sadəcə olaraq belə də ayıra bilərsiniz. Sintetik bölmə ilə də ayırmaq olur. X kubu plus 8 ayırıram. X üstə gəl 2, x kvadrat çıx. 2x üzərinə gəl 4, 8x-dən də 16-da. 8-i çıxarıram mötərizə xaricinə. X üstə gəl 2, x üstə gəl 2-ni çıxarsam mötərizə xaricinə. X kvadrat çıx, 2x üzərinə gəl 4. Üzərinə gəl 8, 1 0 mənfi 2-dir. Digəri həqiqi kökü yoxdur deyəm, bunu həll etmirəm. Bu cür uzun uzadı yazınca siz yerinə mənfi 2 yazsınız, zaten cavabını tez çıxarılış eləyərsiniz. O baxımdan imtahanda bilin bu qaydanı, amma imtahanda daha rahat həll etmək üçün yerinə qiymət yazmaqdan istifadə edin. Tamam. Demək, indi gəldik əsas məsələyə. Hər ikisində də y bərabər 3 plus x yuxarıdadır. Burada mənfi 8-də 1 x kub aşağıdadır. Burada y bərabər 4x aşağıdadır. Onu da integral mənfi 2-dən 0-a yuxarıda 3 plus x-dir. Çıx mənfi 8-də 1 x kubu. Üzərinə gəl 8-də 1 x kubu dx. Bir də üzərinə gəl integral 0-dan 1-ə yuxarıda 3 üstə gəl x-i.
çıx 4x dx. Bu bərabərdir. Bu edəcək 3 çıxılsın 3x. 3-ün integralı 3x plus x kvadrat bölü 2 plus x üstü 4 böl 32. Bu mənfi 2-dən 0-a. Üzərinə gəl. 3x çıx 3x kvadratı bölü 2. Bu da 0-dan 1-ə qədər. Birinci yuxarı sərhəddi yerinə yazdım. 0 plus 0 plus 0. Mənfi 2-ni yerinə yazanda mənfi 6. Üzərinə gəl 2. Üzərinə gəl 32-də 16, 2-də 1. Burada x-in yerinə 1 yazsam 3 çıx 2-də 3. 0 yazsam 0-dır. Bu da bərabərdir. Bu neçədir? Mənfi 3,5. Qarşıda mənfi var. Müsbət 3,5. Üzərinə gəl. 3-dən 2-də 3. Yəni 1,5-in çıxanda da 1,5. Cavabımız 5'dir. Amma siz bunu bu cürdə yaza bilərdiniz. Baxın. Həmin bu yaşıl hissənin S, yaşılın sahasını tapardım. Bu qədər məsafə 3 deyilmi? X-in yerinə 0 yazsam, Y oxunu 3-də kəsir. Tərəf 3'dür. O tərəfə çəkilmiş hündürlük zaten 1'dir. Tərəf 3'dür. O tərəfə çəkilmiş 1'dir. Bölü 2, 1,5. Bu sarı hissənin sahasında az öncə burada tapdıq. Baxın, bu sarı hissənin sahasıdır. Həmin o 3,5'in də üzərinə 1,5'i gələrəm. Yenə eləyəcəkdir 5. Gəlin, belə bir tapşırığın da həllinə baxaq ki, az öncə işlədiyimizlərdən biraz fərqlidir. Y bərabərdir. X kvadrat çox 1'in qrafikini sxematik təsvir edək. X kvadrat çox 1'i var. Y bərabərdir 3x modulda x çıx 3'ün. Funksiyanın qrafiki bu cürdür. Mənfi 3'dən və burada mənfi 1-ilə 1'dən keçən belə bir düz xətdir. Y bərabər x kvadrat çıx 1'in qrafiki, o funksiyanın da qrafiki belə bir əyridir. Niyə məhz bu cürdür? İndi göstərim sizə bunu. Funksiyanın qrafiki modulun içi bu cür qrafikdir. Modul olduğundan, baxın, o hissə göstərəcəm indi. Bax, bu hissə, aşağıda olan hissəni simmetrik yuxarı köçürürük. Funksiyanın qrafiki olur bu forma. O da gəlir 1, mənfi 1'dən yenə keçir. Gəlin birinci keçmə nöqtəsinin koordinatlarını tapaq və burada nəyi müəyyən eləyək? Baxın, bu hissə ki var. Baxın, bu hissə ilə, həmin bu yaşıl hissə ilə sarı hissənin zaten sahələri bir-birinə bərabərdir. Mən bunun birini tapıb 2'yə də vura bilərəm. Elə o cür edəcəm ki, daha rahat olsun. Modul x kvadrat çıx 1'i bərabərdir. 3 modul x çıx 3'ə bərabər edirəm. Bir dəfə x kvadrat sağ-sol bilirik ki, simmetrik olacaqdır deyə birini tapıb onu simmetrik götürəcəm. Çıx 3x plus 2'nin sıfırları, vuruqları ayırıram. Çıx 2, çıx 1, 0'dır. 1 kökü 2'dir, digəri 1'dir. Bura 1'dir, bura 2'dir. Onda burada olacaq mənfi 2. Demək, birini tapıb yekunda 2'yə vuracam. 2 S'i araşdıracam. Birinci S'i tapıram. S integral bura 0'dır. 0'dan 1'ə. Yuxarıda modul x kvadrat çıx 1'in integral qrafikidir. Çıx 3 modul x çıx 3 dx. Üzərinə gəl integral 1'dən 2'yə. Bu hissədə yuxarıda 3 modul x çıx 3'ün qrafikidir. 3 modul x çıx 3'dən çıxıram. Modul x kvadrat çıx 1 dx-i bərabərdir. Birinci sadələşdirək. Yəni, o sərhədləri nəzərə alacaqsa 0'dan 1'ə 1 böyük olduğundan 1 atacam qabağa. 0'dan 1'ə 1 çıx x kvadratı. 3 modul x-dən elə özü çıxır. 3 modul x. Qarşıda çıxma əməli var. Üzərinə gəl. 3 dx. Plus digərində 1'dən 2'yə 3 modul x-dən elə x çıxır. X kvadrat çıx 1'dən də özü çıxacaq. Çünki x kvadratı daha böyükdür 1'dən. Qarşıdakı çıxmanı da nəzərə alsam. Plus 1 dx bərabərdir. Birinci eləyir 0'dan 1'ə. 4 çıxılsın. X kvadrat çıx 3. Modul x saxladım ki elə bunu. Bir dənə düzəldim bunu. 3x. 3x dx. Bir də plus
integral 1-dən 2-yə sadələşdirsək 3x çıx x kvadratı çıx 2 dx. Bu bərabərdir. İndi integralını hesablayaq. 4x çıx x kubu böl 3 çıx 3x kvadrat böl 2. Bu 0-dan 1-ə. Digəri 3x kvadrat böl 2 çıx x kubu böl 3 çıx 2x bu da 1-dən 2-yə. Bu bərabərdir. Birinci yuxarı sərhəddi yerinə yazsam, bu edir 4 çıx 3-də 1 çıx 2-də 3 0 yazsam 0-dır. Plus x-in yerinə yuxarı sərhəd burada 2 yazsam bu olur 12 bölü 2 6 çıx 8 bölü 3 çıx 4 1 yazsam yerinə 2-də 3 çıx 3-də 1 çıx 2. Bu bərabərdir. Gəlin indi sadələşdirmək üçün bu mötərizəni də açaq. 4 çıx. Nağdı bu ikisi bizə nə verir? 3-də 9 mənfi düzdür. Mənfi 3-də 9 yəni mənfi 3. Çıx 2-də 3. Sonra bu 6 ilə də 4-ümüz üstə gəl 2 verir. Qarşıda çıxmanı nəzərə alsam çıx 2-də 3. Üstə gəl 3-də 1 üzərinə gəl 2. Bərabərdir. Baxaq nələr gedər. Bu 3 eləyir düzdür. Bu 3. Bu mənfi 2-də 3 ilə də mənfi 2-də 3. Bu da mənfi 3. Bu elədi 6. 6 bunları apardı mı? Müsbət 6-lardan. 3-də 1 ilə 2-nin cəmi. 2 tam 3-də 1 yəni 3-də 7-dir. Bizə də 2s lazımdır. 2 vur 3-də 7. Cavabımız 3-də 14-dür. B variantı. Məncə bu biliklər, bu sual tipləri sizə faydalı oldu. Şərtlərdə nə dərəcədə mənimsədiniz? Bunlar haqqında məlumat verin. Hələlik bu qədər. Gəlin videolarda görüşərik. Sağ olun.